Hava şəraitinin yağışlı olmasına baxmayaraq şəhidlərimiz ziyarət edilir. Cəsur döyüşçülərimiz bugünkü gündə şəhid olanları da var. Mən əvvəl də dedim bunu. Bəzi şəxslərimiz var ki, indi də xidmət edir, amma onlar da bir şəhid kimi şəhidlik zirvəsinə qalxıblar. Bu anları görmək çox çətindir. Mən döyüşlərin, demək olar ki, 5 döyüş əməliyyatına rəhbərlik eləmişəm. O vəziyyətləri görmək, o vəziyyətləri bir anamız da dedi. Onları heç vaxt unutmaq olmur ki, onu gecə yatanda da, gündüz də, o hər vaxt bizim o gözümüzün önündədir. Biz nəyəsə bir şey gülsək də belə, ancaq o bizim içimizdə bir yara. Yara olaraq, iz olaraq, qeyd nöqtəsi olaraq kimi qalır və biz onu həmişə anırıq. Biz şəhidlərə Allah rəhmət eləsin deyirik, valideynləri qarşısında da baş əyirik, ona əziyyət çəkənlər, böyüdüb başa çatanlar, ona dərs deyənlər, hər birisinin öz minnətdarımızdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah razı olsun. Çünki yağış yağır, çox hesablaşmaq istəmir insanlar. Şəmsiyana. Mən. Salam, hər vaxtınız xeyir olsun. Əziz tədbirdaşlar, mən də öz adımdan, döyüş yoldaşlarım adından hər birinizi salamlayıram. Bugünkü gün bura yığışmaqdan məqsədimiz Vüqarın ruhunu anmaqdır. Vüqarın timsalında cəmi Azərbaycan torpaqları uğrunda canını fəda eləmiş, güllə qabağına çıxmış, sinəsini qabağa vermiş şəhidlərimizin ruhunda qarşısında baş əyməkdir. Çox danışmaq olar, saatlarla. Vüqar bizlə bir səngəri bölüşürdü. Burada döyüş yoldaşlarımız, komandir heyəti buradadır. Hamısı təsdiqləyə bilər. Vüqar böyükdən kiçiyə, uşaqla uşaq, böyüklə böyük, yerini bilən, həm döyüşdə də özün göstərdi. Bilirsiniz, bəzən adam içi dolu onda, necə deyim, danışmaqda çətinlik çəkir. Vüqarla elə saatlarda, elə dəqiqələr bölüşmüşük ki, yəni sözlə ifadə olması deyil. O əsgərini, komandirini, xidmətini sevən biri idi. Və
bu gün o düzdür bizə qara mərmərdən baxsa da biz onun ruhu qarşısında baş əyirik. Və hörmətli millət vəkilimiz dedi, onlar doğulurlar, onların ölüm tarixi olmur. Həqiqətən əgər bugünkü gündə hava şəraitindən, işindən, gücündən asılı olmayaraq hər kəs buradadırsa, demək onun elə ruhuna, onun valideynlərinə, onun övladlarına elə böyük hörmət saygımızı göstəririk. Allah Vüqarın timsalında, vətən yolunda, canını fəda eləmiş şəhidlərə rəhmət, əzasını itirmiş qazilərimizə can sağlığı, qalan ordumuza başda ailə baş komandan olmaqla can sağlığı versin. Sağ olun. Fəxrəddin müəllim bir şey qeyd elədi, kiçik bir tabu. O xırda bir tabu, 47, Vüqarla bir yerdə 47 şəhid oldu. Sonradan sentyabr hadisələrində, axırıncı antörör əməliyyatlarında komandos briqadası 769 Vüqar kimi qəhrəman oğlanlar torpağın altında yatır. Nə deyə bilərik? Mən həmişə bu vəziyyətimdə də olsa qürur fəxrisi, bilirsiniz, nəyə görə kəsirirəm. Vüqar kimi, Nəcəf kimi qəhrəman oğlanların sayəsində bugün rəhli bayrağımız Xan kəndində, Qozabənddə, Əsgəranda bütün işğaldan azad olunmuş ərazilərimizdə sancılıb dalğalanır. Yaşasın Azərbaycan xalqı, dövlətimiz, ordumuz, cənab prezidentimiz. Var olun. Sağ olun. Sağ olun, çox sağ olun. Bu 4 ildə məni tək qoymamısınız. Mən fəxr edirəm ki, belə bir oğlun atasıyam ki, bunun dağında bir belə adam var, tək qoymuş. Hamı gəlir bunun haqqında. Elə danışırlar ki, mən qədəri tanımamışam. İndi başlayıram öz oğlumu tanımaqla. Yular özün həm mənə, həm xalqa tanımdır. Baş ailəm bütün şəhidlərin qarşısında. Allah ruhlarını şad eləsin. Mən onlara rəhmət demirəm. Onlar ölmüyüblər, onlar yaşayırlar. Onlar bir mələk kimi bu dəqiqə bizim başımızın üstündə fırlanırlar. Allah ruhlarını şad eləsin. Amin. Şəhidlərə salam olsun. Siz də var olun. Allah köməyiniz olsun bu yağışlı havada bu. İşinizdən, gücünüzdən rahat gəlməsiniz. Minnətdaram. Buradan gedəndən sonra Kürdəxanımda, evdə insanımız olacaq. Hamı dəvətlidir. Çox sağ olun, çox razıyam hamınızdan. Sağ olun. Sağ olun. Allahümme l-irşad və bil-fətihə. Bismillahirrahmanirrahim. Allah tüm şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Sağ olun. Yerləşdirərik hamılıqda. Ya
Çinlərdən gəlir. Günahkarın qalası yerdə var. Daha internetdə sizin yerdə. Yəni Allah sizə. Yəni də mə düşəm. İçində də dur. Zeynəb sən də dur. Mama tərəf çəkil. Çok sağ olun. Allah razı olsun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.